Dağlıq Qarabağ Azərbaycanın beynəlxalq tanınmış ərazisidir. Bu bölgə həmişə Azərbaycanın ayrılmaz hissəsi olub və olacaq. Azərbaycan Xarici İşlər Nazirliyinin Şuşanın işğalının ildönümü ilə bağlı bəyanatında belə deyilir. Bəyanatda qeyd olunur ki, Ermənistanın sistematik təcavüz siyasətinin tərkib hissəsi olaraq 1992-ci ilin mayın 8-də Ermənistan silahlı qüvvələri tarixi Azərbaycan şəhəri olan Şuşanı işğal edib. İşğal nəticəsində Şuşa şəhəri və rayonunun 30 kəndi dağıdılıb, 195 dinc sakin həlak olub, 165 nəfər yaralanıb, 58 nəfər itkin düşüb, 24 mindən çox insan etnik təmizləməyə məruz qalıb. Bütün beynəlxalq təşkilatlar və dünya ölkələri Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi olmasını təsdiq edir və işğalçı qüvvələrin Azərbaycanın bütün işğal edilmiş ərazilərindən dərhal tam və qeyd şərtsiz çıxarılmasını tələb edir. Ermənistan tərəfi anlamalıdır ki, bütün bu cəhdlərin perspektivi yoxdur. Ərazilərin işğalı müvəqqəti xarakter daşıyır. Dağlıq Qarabağ Azərbaycanın beynəlxalq tanınmış ərazisidir. Bu bölgə həmişə Azərbaycanın ərazisi olub və olacaqdır. BMT-nin Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələr başda olmaqla, bütün beynəlxalq təşkilatlar və dünya ölkələrinin ifadə etdiyi mövqəyə əsasən, Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi olması təsdiq edilir və işğalçı qüvvələrin Azərbaycanın bütün işğal edilmiş ərazilərindən dərhal tam və qeyd şərtsiz çıxarılması tələb edilir. Xarici İşlər Nazirliyi bəyan edib ki, işğalçı tərəf Şuşanın əzəli Azərbaycan şəhəri olması faktının üzərinə kölgə salmaq niyyətini açıq şəkildə nümayiş etdirir. Təcavüzkar ölkə Ermənistan beynəlxalq humanitar hüququn tələblərini kobudcasına pozaraq Şuşanın işğalı zamanı aparılmış etnik təmizləmənin ardınca orada Azərbaycan tarixi mədəni mirasının məhv edilməsi və tədricən şəhərin mədəni simasının dəyişdirilməsinə yönələn qanunsuz əməllər törədir. Tarixçilər ermənilərin bu əməllərini nasizmlə müqayisə edir. Erməni nasizmi özünü nədə göstərir? Azərbaycanlı adı ilə bağlı, adi canlıdan tutmuş, insan daxil olmaqla, qoca, qadın, yaşlı, fərq etmir. Yəni bu Azərbaycanlıdır. Bunu məhv etməklə bərabər, həm də bu xalqın min illərlə yaratdığı mədəniyyət nümunələrini, toponomikanı məhv ediblər. Bu nasizmdir. Şuşada aparılan qeyri-qanuni məskunlaşma çərçivəsində indi minlərlə insan bu ərazidə yerləşdirilib. Rəsim Bakı bəyan edib ki, Azərbaycan münaqişənin danışıqlar yolu ilə tezliklə nizamlanmasında və regionda dayanıqlı sülhün təmin edilməsində ən maraqlı tərəfdir. Münaqişənin tənzimlənməsi üzrə davam edən danışıqlar prosesinin məqsədi Azərbaycanın işğal olmuş Dağlıq Qarabağ və ətraf ölkələrinin işğalçı Ermənistan qüvvələrinin çıxarılması, Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünün bərpa edilməsi və məcburi köçkünlərin öz evlərinə geri dönməsinin təmin edilməsidir. Nailə Sənova, Firuz Rəhimov, CBC.